Salam, xoş gördük sizə əziz və hörmətli izləyicilər. Azərbaycanın ilk internet televiziyası olan Kanal 13 efirindən bugündən etibarən yeni bir proqramla sizin qarşınıza çıxırıq. Açıq Söz adlı verilişimizi bugündən ilk buraxılışını sizə təqdim edəcəyik. Adından da göründüyü kimi, ölkənin ictimai siyasi həyatında ən mühüm mövzuları məhz Açıq Söz vasitəsilə sizə təqdim etməyə çalışacağıq. Bildiyiniz kimi, sentyabr ayı əsasən Azərbaycanın ictimai-siyasi həyatında konstitusiya əlavə və düzəlişlərlə bağlı referendumla yadda qalır və ölkənin əsas mövzusu, əsas ictimai-siyasi mövzusu məhz referendumla bağlıdır və biz də açıq söz verilişinin ilk buraxılışını məhz konstitusiyaya əlavə və düzəlişlərlə bağlı olan referenduma həsr etdik və bugünkü verilişimizə Ümid Partiyasının icra aparatının rəhbəri politolog Talih Əliyevi dəvət etdik. Talih bəy, xoş gəldiniz. Xoş gördük sizə. Talih bəy, referendum mövzusu ölkədə, cəmiyyət içərisində birmənalı qarşılanmır. Referendumla bağlı hakimiyyətin mövqeyi ilə müxalifətin mövqeyi arasında kəskin fərqlər var. Bir də cəmiyyətin maraqları var. Cəmiyyətin ümumiyyətlə siyasi proseslərə mövqeyi də aydındır. Bir politolog kimi ümumiyyətlə referendumun keçirilməsinə ölkədə ehtiyac var mıdır? Elə bu sualla başlayaq. Rüfət bəy, öncə təşəkkür edirəm sizə bizi növbəti dəfə yenidən Kanal 13 efirinə çıxartdığınız üçün və yeni efirə başlayan açıq söz verilişi münasibətindən həm sizi, həm Kanal 13 kollektivini təbrik edirəm və arz edirəm ki, digər verilişləriniz kimi, xüsusən soydaş verilişi kimi də açıq söz verilişi də uzun ömürlü olsun, daimi bir-birindən aktual, maraqlı mövzularla öz izləyicilərini həm zaman darıxdıran, öz yolunu gözlətdirən bir proqram kimi özünü tanıtdıra bilirsin. İnşallah. Həqiqətən də qeyd elədiyiniz kimi, bugün Azərbaycan siyasi nəbzi qarşıdan gələn 26 sentyabr konstitusiya əlavə dəyişikliklərinə bağlı keçirəcək referendumdur. Amma yenə də sizin fikirlərinizin üzərində mən çıxışımı davam etdirmək istəyirəm ki, bəli, cəmiyyətdə referenduma münasibət bir mənalı deyil. Siyasi hakimiyyət referendumu ölkədə həyata keçirilən dərin siyasi, iqtisadi islahatların məntiqi davamı və ölkədə siyasi sistemin daha da optimal idarə etməyə gətirib çıxarması kontekstindən şərh edir, təhlil edir. Siyasi müxalifət isə bu referendumu vaxtsız, yersiz, hətta o qədər də ciddi əsaslandırılmamış formada, bir az da yarı gizli formada, tələskənlik şəraitində həyata keçirilməsi ilə bağlı müxtəlif argumentlərini ortalığa qoyur və cəmiyyət üçün də çox maraqlıdır. Niyə maraqlıdır? Mən bundan bağlı biraz tarixə ekskursiya eləmək istəyirəm. Bilirsiniz ki, Azərbaycan Respublikasının ilk konstitusiyası və bugünlər də ona iki dəfə əlavə dəyişiklik olunmasına baxmayaraq 95-ci ildə qəbul olunmuş konstitusiyadır. Bu konstitusiya 2002-ci ildə ilk dəfə əlavə və dəyişikliklər edildi. Növbəti ikinci dəyişiklik isə 2009-cu ildə baş vermişdi. Əgər bu referendumlar biz biraz tarixinə nəzər sarsaq, görərək ki, 2002-ci ildə ölkədə sanki bir Azərbaycanda siyasi hakimiyyətin yenilənməsi ehtimalları günü-gündən artırdı və bu ehtimalların artması da siyasi hakimiyyəti özü üçün müəyyən qabaqlayıcı adımlar atmağı vadar edirdi. Burada mən xüsusilə iki məsələyə diqqətinizi yönəltmək istəyirəm. Bilirsiniz ki, Azərbaycan Respublikası Konstitusiyasının ilkin mətnində ölkədə ikinci şəxs konstitusiyon quruluşa görə Ali Məclisin sədri hesab olunurdu. Amma 2002-ci ilin dəyişikliyindən sonra bu səlahiyyətlər baş nazirə keçirildi, parlamentin sədri isə üçüncü şəxs oldu. Və məhz bu dəyişikliyin üzərindən də 2003-cü ildə Azərbaycanda siyasi hakimiyyətin, belə deyərdik də, İlham Əliyevin baş nazirliyə irəli çəkilməsi və sonradan prezident seçilməsi üçün həqiqətən də hakimiyyət tərəfindən doğru, vaxtında atılmış bir addım kimi özünü təsdiq etdi. İkinci mühüm bir hadisə, hakimiyyətin maraqları kontekstindən mən bunu mühüm hadisə kimi qiymətləndirirəm. Məhz 2002-ci ilin referendumunda Azərbaycanda o vaxta qədər daha çox demokratiyanın təcəssümü olan, siyasi sistemin vacib elementi kimi özünü təsdiq edən, vətəndaşların siyasi proseslərdə daha aktiv marağını təmin edən proporsional seçki sisteminin aradan qaldırılması oldu ki, buna qədər də demək olar ki, Azərbaycanda siyasi proseslə maraqlanan insanlar siyasi partiyanın siyasi sistemdəki rolunu
vacibliyini fərqində olduğuna yəni, görə... Yəni, bu dəyişiklik siyasi institutların rolunu məhdudlaşdırdı və demək olar qərarına apardı. Yəni, bu baş verənlər qeyd elədiyim kimi, burada mən çox istərdim ki, biz iki məqama xüsusilə diqqət yetirək. Hakimiyyət bunu şərh eləyir və bizim də o qeyd elədiyimiz tərəflərdə göstərir ki, tarixi qərarlar, yəni konstitusiyaya bağlı verilmiş qərarlar daha çox hakimiyyətin xeyrinə, hakimiyyətin maraqlarına uyğun gəldi və bunu da dediyimiz kimi 2003-cü il prezident seçkiləri ərəfəsində baş verən siyasi hadisələr də bir daha təsdiq edilmiş oldu. Amma proporsional seçki sisteminin ləğv olunması ilə Azərbaycanda demokratiya bir addım geriyə düşmüş oldu. Yəni siyasi partiyalar siyasi sistemin vacib elementi olaraq rollarını itirmiş, biraz azaldılmış oldu. 2009-cu ilin parlament seçkilərində də, daha doğrusu 2009-cu ilin referendumunda da, ikinci Mart referendumunda. Bəli, konstitusiyaya edilən əlavə dəyişikliklərdə də yenə də hakimiyyətin xeyrinə, siyasi sistemin, demokratiyanın zərərinə olacaq əlavə dəyişikliklər Azərbaycan Respublikasının anayasasına, konstitusiyasına gətirildi. Üçüncü gözlənilən bu dəyişikliklərdə bilirsiniz ki, 29 maddiyə əlavə və dəyişikliklər nəzərdə tutulur. Burada mən xüsusilə qeyd etmək istəyirəm ki, dəyişikliklərin əleyhinə olan çıxışlar içərisində xeyli sayda mövqelər səsləndirildi, fikirlər ifadə olundu. Bir qismini mən qərəzli, bir qismini təhlilin düzgün, peşəkar aparılmaması kimi dəyərləndirməklə yanaşı. Xüsusilə bildirmək istəyirəm və minnətdarlıq ifadə eləmək istəyirəm sizin bu efir vasitəsindən də Azərbaycan Ədalət Partiyasının sədri İlyas müəllimə ki, həqiqətən də İlyas müəllimin arqumentləri istər birinci arqument olsun, istər sonuncu arqumenti konstitusiya təklif olunan mövcud əlavə və dəyişikliklərlə bağlı kifayət qədər əsaslandırılmış samballı iradlar idi və mən deyərdim ki, o iradların qarşısında hakimiyyət təmsilçilərinin İraqlara birbaşa cavablarını... Yəni, profesional yanaşmıyor. Bəli, birbaşa şahidi olmadı və deyərdim ki, məhz İlyas müəllimin o təhlili, o şərhidə təklif olunan dəyişikliklərlə bağlı cəmiyyətin narahatçılığını biraz da artırmış oldu. Burada bir sıra, yəni o təhlildən də sonra aydın olur ki, anayasaya yeni təklif olunan əlavə və dəyişikliklərin bir qismi kosmetik xarakter daşırsa da, bir qismi bilavasitə ana qanunun çərçivəsini daraltmış olur. Yəni, sahə qanunlarında nəzərdə tutulmalı olan əlavə və dəyişikliklərin konstitusiyaya təklif edilməsi heç də konstitusiyanın daha mükəmməl, daha üstün bir qanun halına gəlməsi yox. Əksinə, onun səlahiyyətlərini biraz da kiçilmiş olur. Hüquq qüvvəsinə daha doğrusu. Və təbii ki, hər kəs fərqindədir ki, 3-cü referenduma çıxarılan, konstitusiya əlavə düzəlişlərlə bağlı keçirilən 3-cü referenduma çıxarılan məsələ içərisində əsas prinsipial yer tutan məsələ vitse-prezidentlik institutunun yaradılması ilə yanaşı, həm də Azərbaycan parlamentinin funksiyasının biraz da kiçildilməsidir. Təbii ki, mən Talib bəy, özür istəyirəm, detallara keçməmişdən öncə, çünki maddələr kifayət qədər burada 29 maddədə. Hüquqşünaslar tərəfindən də belə deyək, pozitiv qəbul edilməyən maddələr var ki, bunlar həm demokratiya ziddi, həm hüquq elminə, hüquq eliminin prinsiplərinə ziddi. Söhbət bundan gedir ki, mən sadəcə olaraq bundan öncə, detallara keçməmişdən öncə bir sualla sizə müraciət etmək istəyirəm. Amerika Birləşmiş Ştatlarının az qala 2 əsr yarıma yaxın olan bir konstitusiyası var. Və səhv etmirəmsə, indiyə qədər 27 dəyişiklik olub həmin konstitusiyaya. Bu bir hüquqa, hüququn mənbəyinə, yəni hüququn bir müqəddəsliyinə bir hörmətdir. Həm də insanlar öz gələnəklərinə, mədəniyyətlərinə, öz ənənələrinə sayğı göstərirlər. Bizim Azərbaycan konstitusiyası 1995-ci ildə qəbul olan konstitusiya təkcə 10 il ərzində, 14 il ərzində daha doğrusu, 3 dəfə, yəni üst-üstə baxsaq, 2-10 illik ərzində 3 dəfə dəyişikliyə uğrayıb və hər 3 dəyişiklikdə də sizin bayaq qeyd etdiyiniz kimi bir demokratiyada geri addım, yəni həm 2002-ci ildə proporsional seçki sisteminin ləğv olunması, həm 2009-cu ildə 2 dəfədən artıq prezidenti seçilmək imkanının tanınması, həm də indi artıq yaş senzinin götürülməsi. Mən istəyərdim indi detallara keçək. Detallara keçməzdən öncə bir sualla sizə müraciət edəyəm ki, Azərbaycan hakimiyyəti reallığı görmürmü ki, bu demokratiya yönündə, demokratiya qanununa doğru getmək yönündə geriyə addımdır. Bunu niyə belə dəyərləndirirlər? Rüfət bəy, əslində sizin bu sual, mən deyərdim ki, bəlkə də bizim başqa bir zamanda, başqa bir mövzuda müzakirə edəcəyimiz
mövzunun daha çox belə deyək də cavablandıracağımız məsələdir. Azərbaycan hakimiyyəti növbəti dəfə, mən xüsusilə niyə 2002-ci ilin referendumunu 6-cı zaraq qeyd elədim ki, hakimiyyət bunu özünün gələcək planları, perspektiv planları baxımından düzgün hesablamışdı və 2003-cü il hadisələrində bunu bir daha doğru hakimiyyət açısından doğru olduğunu ispat elədi. Bugün regionda baş verən, dünyada baş verən hadisələr də onu göstərir ki, sabitlik qeyri-sabitliklə daha çox əvəz olunur. Qlobal güclərin qarşı durması getdikcə dərinləşir və xüsusilə də bölgəmiz, ölkəmiz ciddi seçimlər qarşısında qalır. Və belə bir mərhələdə siyasi hakimiyyət mümkün qədər ölkədəki səlahiyyətlərin bir əldə cəmləşməsi siyasətinə həyata keçirilir. Talih bəy, burada bir sual bəlkə yerinə düşərdi. Referendumla bağlı hakimiyyət daxili klanlar arasında, qruplar arasında hər hansı bir oyunların getdiyi görünürmü? Bir siyasətçi kimi sizdən soruşmaq istəyərdim. Baş verənlər daha çox belə deyək, prezident hakimiyyətinin gücləndirilməsi və hakimiyyət içi qruplaşmalarının da daha çox bu prosesdə özünün prezidentə sadiqliyi fonunda öz mövqelərinin irəliləşdirilməsi, yerlərinin möhkəmləndirilməsi baxımından qiymətləndirilə bilər. Burada demək olar ki, Azərbaycanda uzun illərdir ki, hakimiyyət içi qrupların açıq mesajları yoxdur. Sadəcə vurulmuş məmurlar zaman-zaman hakimiyyətə və hakimiyyətə daha çox zamanında rəqib olduğu qruplara qarşı açıq fəaliyyət göstərirlər. Onların ifşası istiqamətində müəyyən cəmiyyətə kütləvi informasiya vasitəsindən mesajlar ötürürlər. Amma hakimiyyətdə təmsil olunduqları dövrdə uzun illərdir ki, Azərbaycanda hakimiyyətçi savaşın biz şahidi ola bilmirik. Yəni, belə bir şeylər daha çox 90-cı illərə xas idi ki, hansısa nazirlər arasında bu və digər formada həm media verilən açıqlamalar olsun, həm hakimiyyətçi münasibətlərdə bu kimi hallar baş verirdi. Amma son illər, bəlkə də 5 illə 10 il ərzində, xüsusilə də İlham Əliyevin hakimiyyətdə olduğu dönəmdə, yenə deyirəm, vurulmuş məmurlar istisna olmaqla hakimiyyət içərisində, hakimiyyətə təmsil ola-ola iç mübarizəyə qatılan məmurlar o qədər də gözə dəymir. Bu məsələ daha çox qeyd elədiyim kimi siyasi hakimiyyətinin, prezident hakimiyyətinin möhkəmləndirilməsinə və möhkəmlənmiş prezident hakimiyyəti ilə həm bütövlükdə klan və klan daxili qruplar özlərinin təhlükəsizlik təmin etmiş olmuş deyirlər. Ölkənin qarşıdan gələn həmin o qlobal toqquşmalar zamanı təhlükəsizliyini təmin etməyə daha çox cəhd edirlər. Ona görə də mən bunu klan daxili və iqtidar içi savaşın nəticəsi kimi deyil, daha çox bütövlükdə qarşıdakı təlatümlərdə bütövlükdə hakimiyyətin qorunması kontekstində atılan bir addım kimi qiymətləndirilir. Talih bəy, biraz da əlavə və dəyişikliklə bağlı istəyərdim fikrinizi öyrənəm. Əsas, yəni diqqəti çəkən yaş sensinin, yəni prezidentin yaşının 30 yaşdan 18 yaşa endirilməsi, parlament üzvlərinin yaşlarının 25 yaşdan 18 yaşa çevrilməsi. Bax bunlardır və ən gülüş doğuran, daha doğrusu ekspertlərin gülüşünü doğuran hal isə 126-cı maddədə hakimlərin yaşlarının 30 yaşdan yuxarı olmaları nəzərdə tutulan maddənin götürülməsidir. Yəni, artıq hakimlərin seçilməsi üçün hər hansı bir yaş nəzərdə tutulmur. Amma hakimin olması üçün mütləq ali təhsil lazımdır. Yəni, bütün bunlarla bağlı fikrinizi bilmək istəyərdim. Rüfət bəy, bayaqlarımda mən belə deyək də, o maddələr üzrə qeyd edəndə bildirdim ki, 29 maddiyə əlavə dəyişikliklər nəzərdə tutulur. Burada hər bir maddi ilə bağlı sağlam tənqidi fikirlər söyləmək, məntiqi fikirlər söyləmək üçün əsaslar vardı. Amma mən çox istərdim ki, biz burada yaş sensinin üzərində də o qədər fokuslaşmayardıq. Çünki mən cəmiyyətdə elə bir fikir formalaşmış, yalnız yaşa görədir. Fikrimi nə ilə əsaslandırmaq istəyirəm? Burada daha çox 4 vacib dəyişiklik, mən elə bilirəm ki, o 29 maddənin içərisində hakimiyyətin daha çox maraqlarını ifadə edən məsələlərdir. Bunun biri Azərbaycanda yeni formalaşan vitse-prezidentlik institutudur. Bu çox vacib bir institutudur. Birinci vitse-prezident və vitse-prezidentlər. Bəli, təbii ki, vitse-prezidentlər, birinci vitse-prezident və digər vitse-prezidentlər və vitse-prezidentlərdən fərqli olaraq birinci vitse-prezident prezident öz səlahiyyətlərini ifadə edə bilmədi, icra edə bilmədikdə artıq əvvəllər Milli Məclisin sədrinin Konstitusiyanın ilkin variantında belə idi. 2002-ci il referendumunda artıq spikerdən bu baş nazir devredilmişdi Konstitusiyana. İndiki dəyişikliklərdə isə bu artıq baş nazirdən devredilir vitse-prezidentə.
Və vitse-prezident də belə deyək, öz vəzifəsini icra edə bilmədikdə o zaman baş nazirə bu səlahiyyətlər, yəni prezidentin səlahiyyətləri devredilmiş olur. Məncə birinci ən prinsipial məsələ budur ki, sabah hakimiyyət belə deyək də ölkədə hesab edir ki, ciddi xaos yaranarsa, ciddi problem yarana bilərsə, prezident üçün daha rahatdır ki, biz sərəncamı ilə bir fərmanı ilə birinci vitse-prezidenti ya təyin etsin, ya təyin olmuş vitse-prezidenti digərlə əvəz etmiş olsun. Yəni prezidentin səlahiyyətinin artırılmasından söhbət. Prezidentə manevr imkanları yaradacaq. Prezidentlik ünsusunun da gücü çoxalır buradan belə. Tamamilə doğru. Yəni əgər indiyə qədər də ölkədə icra strukturu, idarə etmə icra hakimiyyətinin qanunverici və məhkəmə hakimiyyətindən münasibətdə səlahiyyətləri daha genişlidirsə, növbəti bu dəyişiklik o imkanları 1-2 qədər artırmış olur. Doğru. Məncə ikinci bu referendumda təklif olunan dəyişikliklərdə ikinci prinsipial hesab ediləsi məqam məhz parlamentin, prezidentin təqdim etdiyi dövlət büdcəsi ilə bağlı olan məsələlər ki var, Konstitusiya Məhkəməsinin tərkibi ilə və Mərkəzi Bankla bağlı olan təkliflərə iki dəfə belə deyək, icra etmədikdə, yəni sözə baxan parlament olmadıqda onu buraxılması məsələsidir ki, bu da bütöv halda parlamenti təmsil olunan, hətta biz belə hesab eləsək ki, növbəti bir parlament indikinə nisbətən qismən də olsa, mən tam deməzdim, qismən də olsa demokratik keçir, hətta lap tam demokratik olmuş olsun belə, o parlamentin başının üzərində bir demokr qılıncı olacaq ki, biz əgər hökumətin təqdim etdiyi hesabatı qəbul etməyiksə, Mərkəzi Bankla bağlı olan məsələlərdə israrlı mövqe nümayiş etdirəcəksə, prezident bizi dərhal buraxa bilər. Bu da parlament hakimiyyətinin müstəqilliyini təhdid edir. Yəni yola gələn bir parlament imici. Tamamilə doğrudur. Üçüncü məsələ burada bilirsiniz ki, mülkiyyətin dövlət əhəmiyyətli məsələlərdə belə deyək, vətən toxunulmazlığı hüququnun aradan qalxması məsələsidir ki, sabah istənilən bir məsələ ilə bağlı hakimiyyət və hakimiyyətdə təmsil olunan belə deyək də o oliqarxiya, məmur təbəqəsi hər hansısa bir ərazidə çox strateji hesab elədiyi bir nöqtədə sadə bir vətəndaşın və yaxud orta bir sahibkar təbəqəsinin şəxsi sərəncamında olan əmlakı bu dövlət maraqlarına zəruri ehtiyac kimi lazımdır deyib onun əlindən, yəni milliləşdirə bilərlər, özgələşdirə bilərlər. Dördüncü vacib hesab elədiyim mənim buradakı məqam, xüsusilə də bundan bağlı da iradlar bildirilmişdir ki, Azərbaycan anayasasında, konstitusiyasında baxmayaraq ki, Azərbaycan dövlət dili, Azərbaycan dili təsbit olunubdur və demək olar ki, rəsmi qaydalarda uzun müddətdə bu gözlənilir. Amma indi konstitusiya təklif olunan növbəti dəyişikliklə bağlı bir ingilis mənşəli ifadə daxil olunur ki, o sözün də asması bundan ibarətdir ki, fəhlələr razılıq olmadan tətil edə bilməzlər. Və tətil anlayışının da izahı mahiyyəti ondan ibarətdir ki, tətil o zaman baş verir ki, fəhlə sahibkarla və yaxud dövlət müəssisəsi ilə əmək haqqı ilə bağlı, iş günü ilə bağlı və digər əmək məcəlləsinin tələblərinə daxil olan məsələlərdə ortaq məhrizə gələ bilmədikdə artıq özünün tətil hüququndan istifadə edir. Və bu günlər bu konstitusiyayla qadağan olmuş bir vəziyyətə gəlib çıxır ki, mən hesab edirəm ki, məhz bu dəyişikliklər içərisində ən vacib, ən aparıcı hesab olunan cəmiyyət üçün, dövlət maraqları üçün, demokratiya üçün təhlükəli hesab oluna biləcək məsələlər bunlardır. Yoxsa orada digər ifadələr öz yerini aldı yaş məsələsi ilə bağlı. Amma orada bir lockout məsələsi də var. Yəni məsələ o lockout məsələsinin üzərinə gəlirəm ki, o lockout qadağa onunla nəzərdə tutur ki, bu da ingilis mənşəli sözdür. Razılaşdırılmadan icazə verilməz anlayışına gəlir. Həmin o təklif olunan dəyişikliklərdə ki, bu da yenə təkrar qeyd eləmək istəyirəm ki, tətil o zaman fəhlə bu hüququndan istifadə edir ki, artı o sahibkarla, işə götürənlə, dövlət müəssisəsi ilə ya işlər iş günü razılaşmağa məcbur olacaq belə. Bəli, yəni məcbur əgər razılaşmasa belə konstitusiya onu qadağa çıxır. Sahibkarların da hüquqları məhdudlaşır belə olan halda. Xırda sahibkarların da fəaliyyətlərində müəyyən bariyerlər yaranacaq. Bununla yəni öz başına lockout olmaz, yəni bağlaya bilməzlər öz imkanlarını yalnız müvafiq vergi nazirliyindən razılaşdırılmış şəkildə. Bu da təbii ki, insanların iqtisadi hüquqlarının və sahibkarların hüquqlarının məhdudlaşmasıdır. Talib bəy, verilişimizin sonuna az qaldıq. Partiya olaraq, Ümid Partiyası olaraq ümumiyyətlə referendumla bağlı mövqeyiniz bəllidir və mövqe dəyişməyib ki. Xeyr, yəni
Çox təəssüflər olsun ki, Ümid Partiyası ilk başdan bu referendumla bağlı müxalifətin daha geniş bir cəmiyyəsinin iştirakı ilə proseslərdə aktiv iştirakın tərəfdarı idi. Amma belə deyək, müxalif daxili qapalı aparılan müzakirələrin nəticəsində belə məlum oldu ki, müxalifət baş verən bu dəyişikliklərə adekvat reaksiya vermək iqtidarında deyil. Ona görə də biz hesab elədik ki, proseslərdə pərakəndə iştirak edib biraz da xalqı xəyal qırıqlığına uğratmaqdansa ilk öncədən, yəni proses başlamadan siyasi mövqe ifadə edərək və bu mövqeyə də sona qədər sadiq qalmaq. Çünki bilirsiniz ki, Ümid Partiyası Azərbaycanda bütövlükdə siyasi təsnifat kimi qısaca onu qeyd edə bilər ki, müxalifət həm özü, həm də iqtidar tərəfindən, cəmiyyət tərəfindən radikallara, loyallara və biraz da indi mən çox irəli getmək istəməzdim, hakimiyyətə yaxın müxalifət kimi adlandırılan müxtəlif qruplara bölünür. Və Ümid Partiyası hər zaman Azərbaycanda barış və demokratiya, barış və sülh siyasəti, fazal demokratiya siyasətinin tərəfdarı olubdur və bu baş vermədikdə də təbii ki, partiya radikal üsullara gedə bilməz. Çünki bu partiyanın həm prinsiplərinə, həm uzun vədəli strategiyasına zidd olan bir fəaliyyətdir. Çünki bu referendum hələ ölkədə hər şeyin ya başlanıcı, ya bitməsi deyil. Bu, böyük bir prosesin tərkib hissəsidir. Və inşallah bu referendumdan da sonra biz yenə də siyasi təşkilat olaraq öz fəaliyyətimizi davam etdirəcəyik və o fəaliyyətimizi də istəyirik ki, qazandığımız ardıcılarımızın, tərəfdarlarımızın inamını qırmadan, inamını itirmədən həmən o barış və sülh siyasəti xəttində ardıcıl olaraq həyata keçirək. Təşəkkür edirəm, Talib bəy. İnanıram ki, açıq söz verilişində həm referendumla bağlı, həm referenduma siyasi elitanın, eyni zamanda Ümid Partiyasının nöqtə nəzərlərini müəyyən mənada tez şəklində təqdim eləyə bildik. Sizə təşəkkür edirəm. Əziz izləyicilər, bir daha nəzərinizi çatdırıram ki, bugün biz sizə Kanal 13 televiziyasından Açıq Söz proqramının ilk buraxılışını təqdim etdik və ilk qonağımız Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyev idi. Sağ olun, gələn görüşümüzə dək.